Noyabrın 26-sında Soçi'de Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putinin birgə imzaladığı bəyanatda yer alan məsələlərdən biri də sərhədlərin müəyyənləşməsi və kommunikasiya xətlərinin açılması ilə bağlıdır. Soçi bəyanatında bildirilir, Azərbaycan-Ermənistan sərhəddində sabitlik və təhlükəsizlik səviyyəsinin artırılması üzrə addımlar atmağı, Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhəddinin delimitasiyası, sonradan tərəflərin sorğusu əsasında Rusiya Federasiyasının məsləhət yardımı ilə sərhəddin demarkasiyası üzrə iki tərəfli komissiya yaradılması barədə şərtləşdik. Soçidə üç ölkə liderinin delimitasiya, demarkasiya məsələlərini müzakirə etməsi əslində gözlənilən idi. Çünki bugün Azərbaycan üçün prioritet məsələlərdən biri sərhədlərin müəyyənləşməsi və dəhlizlərin, kommunikasiya xətlərinin açılmasıdır. Siyasi analitik Turab Rzayev bildirdi ki, əgər delimitasiya, demarkasiya işləri yekunlaşsa, sərhəddəki münaqişəyə son qoyulacaq. Bir Sovet İttifaqı dövründən Ermənistanla bizim aramızda real sərhəd olmadı. Sadəcə zirvələrdən, çay yataqlarından və s. təbii maneələrdən keçən şərt bir sərhəd olub və artıq bu sərhədin tamamilə müəyyənləşdirilməsində, hər iki ölkə sərhədinin bilinməsində buna ehtiyac yaranıb. Çünki əks halda daha əvvəllə rastlaşdığımız kimi sərhəd toqquşmaları, sərhədin müvaqifələri, hətta ən son bizim 7 şəhidimizin olduğu və qarşı tərəfin böyük itki verdiyi bu şəkildə böyük təxribatlar, toqquşmalar da olur. Bunun qarşısını almağın əlbəttə ki, ən uyğun variantı sərhəddə artıq konkret delimitasiyanın aparılması və iki tərəfin də öz sərhəddinə nəzarət etməsidir. Məhz bununla bağlı düşünürəm ki, yaxın gələcəkdə addımlar atılacaq, artıq həmin ərazi sərhəd qoşunları nəzarət edir, yaxınlıqda onların postları qurulacaq və Azərbaycan-Ermənistan sərhədinin aydınlaşdırılması məsələsi yekunlaşacaq deyə düşünürəm. Ən qəribəsi, bəzən biz mövcud sovet xəritələrlə delimitasiya həyata keçirəndə də Paşinyan dünyanı, yəni Azərbaycanı Ermənistan ərazisinə daxil olmaqda Ermənistan işğal eləməkdə ittiham edir və bütün Avropa İttifaqını, ATƏT-i, Minsk qrupunu, bütün BMT-ni, dünya ölkələrini Azərbaycan-Ermənistanı hücum edir deyə köməyə çağırır, bu cür bir propaganda aparır. Siyasi analitikin fikrincə, indi əks təbliğat aparıb bütün dünyanın diqqətini bu yalanlara yönəltmək zamanı deyil. Artıq müharibə başa çatıb. Azərbaycan da müharibədə qalib gəlib. Rəsmi Bakıda qalib kimi ölkəsinin sərhədlərini müəyyənləşdirmək hüququndan istifadə edir. Bunu Ermənistan da, ona havadarlıq edənlər də anlamalıdır. Delimitasiya, demarkasiya işləri necə aparılmalıdır? Bax, bu barədə yekun məxrəcə gəlməliyik. Belə olan halda həm sərhədlər müəyyənləşəcək, həm də Paşinyanın Azərbaycanla bağlı apardığı əks təbliğatın heç bir mahiyyəti olmayacaq. Dünya anlayacaq ki, Azərbaycan sərhədlərini müəyyən edir. Artıq bu istiqamətdə ilkin addımlar da atılıb. Komissiya yaradılacaq. Hər iki tərəfdən, Azərbaycan və Ermənistan tərəfindən fərqli iştirakçıların olması şərtilə bu komissiya sərhəd xəttində Azərbaycan və Ermənistan arasındakı real sərhədi müəyyən edəcək. Böyük ehtimal Sovet İttifaqının hərbi topoqrafi xəritələr götürüləcək. Çünki digər xəritələr daha kiçik miqyaslı olduğu üçün həmin xəritələrlə əslində konkret yerləri görmək mümkün deyil. Topoqrafi xəritələr daha uyğun miqyasda hazırlanır və həmin xəritələr üzərindən artıq orada münaqişəli bölgələr sayılan göllər bölgəsidir, bəzi yüksəkliklərdir. Ermənistanın özünün də razılıq verdiyi və öz tərəfindən də nümayəndən iştirak elədiyi bir komissiya o sərhədlərin müəyyənləşməsində iştirak edəcək və Sovet dövrünün, Sovet İttifaqı dövrünün xəritələri ilə topoqrafik xəritələrlə konkret olaraq hansı ərazi kimə aiddir və sərhəd hardan keçir. Düşünürəm ki, buna bir aydınlıq gətiriləcək və ən azından biz delimitasiya məsələsində biz irəliləyiş əldə etmiş olacağıq. Delimitasiya, demarkasiya işlərinin yekunlaşması kommunikasiyaların, dəhlizlərin açılması üçün əlverişli şərait yaradacaq. Azərbaycan bu məsələdə ciddi səylər göstərir. Qeyd edək ki, delimitasiya, demarkasiya işlərində bir mənalı olaraq Sovet xəritələrindən istifadə ediləcək. Amma sözü gedən xəritələrin neçənci illəri əhatə etməsi ilə bağlı Azərbaycanla Ermənistan arasında fikir ayrılıqlarının yaranması istisna edilmir. Bugün daha çox 1920-ci ilin xəritəsinin üzərində dayanılsa da, son təklifi Rusiya verəcək. Nə də olmasa, vasitəçilik missiyasını sona qədər davam etdirmək Kremlin özünün marağındadır.